Bismillahirrahmanirrahim. Uca Allah Ennas surəsində buyurur. Auzu billahi minəşşeytanirracim. Bismillahirrahmanirrahim. Qul auzu bi rabbin nas, malikin nas, ilahin nas, min şerril vesvasil xannas, allazi yuvesvisu fi sudurin nas, minel cinneti ven nas. De, sığınıram insanların Rəbbinə, İnsanların hökmdarına, insanların ilahına. Vəsvəsə verən, Allahın adı çəkiləndə isə geri çəkilən şeytanın şərindən. O şeytan ki, insanların köksülərinə vəsvəsə salır. O şeytan ki, cinlərdən də olur, insanlardan da. Bu surədə xatırlanan vəsflər Allahın kamil sifətlərindəndir. Belə ki, Allah bütün yaradılanların Rəbbi, hökmdarı və məbududur. İnsanı xüsusilə vurğulaması insanın digər məxluqatdan şərəfli olmasına dəlalət edir. Odur ki, vəsvəsə verən şeytanın şərindən sığınmaq istəyən hər bir müsəlmana yalnız Allaha sığınmaq əmr edilir. O şeytandan ki, Həmişə insanın yanında olur və onu günah işlər görməyə təhrik edir. Bu haqda Peyğəmbər sallallahu əleyhi və səlləm səhabələrinə xəbər verib demişdir. Sizin hər birinizə yoldaş olan şeytan təyin olunub. Səhabələr soruşdular, ya Rasulullah, sənin üçün də belə şeytan təyin olunubmu? O dedi, bəli olunub, lakin Allah mənə, ona üstün gəlməyə kömək edib və o təslim olub. Odur ki, o mənə yalnız yaxşı işləri təlqin edir. Ayədə bizə xəbər verilir ki, qəlblərə vəsvəsə salan bu şeytan cinlərdən də olur, insanlardan da. Odur ki, Yüce Allah hər bir müsəlmana cinlərdən və insanlardan olan o şeytanlardan Allaha sığınmağı əmr edir. Yaxşı bəs onlardan Allaha necə sığınaq? Bunun üçün sünnəyə, yəni Peyğəmbər sallallahu aleyhi və səlləmin hədislərinə baxmaq gərəkdir. İmam Buxarinin səhihində rəvayət edilmiş hədisdə Ayşə radiyallahu anhə demişdir. Peyğəmbər sallallahu aleyhi və səlləm hər gecə yatağına uzandıqda əllərini cütləşdirib onların içinə üfürər, sonra ora Əl-İxlas, Fələq, və Ennas surələrini oxuyar, sonra da əllərini baş və üz nahiyəsindən başlayaraq bacardığı qədər bədəninin hər yerinə sürtərdi. Beləcə o, bunu 3 kərə təkrar edərdi. Hədisdən aydın başa düşülür ki, şeytanın şərindən qorunmaq üçün yatmazdan qabaq bu surələri oxumaq məsləhətdir. Bütün gecəni Allah subhanahu aleyhə səni şeytandan qoruyacaq. Digər bir rəvayətdə xəbər verilir ki, Abdullah ibn Xubeyb radiyallahu anh demişdir. Bir gün Rasulullah sallallahu aleyhi və səlləm mənə buyurdu. Axşam olduqda və səhərə çıxdıqda Əl-İxlas, Əl-Fələq və Ennas surələrinin hər birini 3 dəfə oxusan, bunlar sənə hər bir şərdən qorunmaq üçün kifayət edər. Demək, bu surələri səhər axşam və yatmazdan əvvəl oxumaq lazımdır ki, Allah insanı şeytanlardan qorusun. Və ya məsələn, evdən çıxanda oxunan dua. Bu xüsusda Peyğəmbər sallallahu aleyhi və səlləm belə buyurmuşdur. Adam evindən bayıra çıxdığı zaman, Bismillah, təvəkkəltu alə Allah, lə həvlə və lə quvvətə illə billəh. Allahın adı ilə Allaha təvəkkül etdim. Qüdrət və güc yalnız Allahdadır desə, həmin vaxt mələk ona Doğru yola yönəldin, işlərin yoluna qoyuldu, şərdən qorundun, deyər. Şeytan isə ondan uzaq durur və yanındakına deyər. Doğru yola yönəlmiş, işləri yoluna qoyulmuş və şərdən qorunmuş adama sən nə edə bilərsən ki? Beləliklə, bütün gün ərzində o adamdan uzaq durar.
sünnədə şeytandan qorunmaq üçün neçə-neçə dualar var idi olub. Biz sizə bu dualardan yalnız ikisini, ən mühüm olanını öyrətmək istəyirik. Birincisi, əməllərinizdə olan ixlasınıza riya qatmaq istəyən şeytandan qorunmağın yoludur. Riya qorxulu bir şeydir. Bütün əməlləri puç edir. Siz namaz qılırsınız, oruç tutursunuz, sədəqə verirsiniz, həc və ümrə ziyarətinə gedirsiniz və başqa salih əməllər edirsiniz. Ümid edirsiniz ki, əməliniz qəbul olacaq. Halbuki özünüz də hiss etmədən əməlinizə riya qarışa bilər və əməlləriniz puç ola bilər. Bundan qorunmağın yolu isə çox asandır. Peyğəmbər sallallahu əleyhi və səlləm bunu bizə öyrədib. Əgər biz bunu özümüz istəsək, bunu bacara bilmərik. Öz istəyimizlə bundan qoruna bilmərik. Gərək Allah bizə kömək eləsin. Bunun üçün də Allaha dua etmək lazımdır. Çünki bu şirk, şirkin bu növü, qarışqanın ayaq səsindən də gizlindir. Bu xüsusda varid olmuş hədisdə xəbər verilir ki, bir gün Peyğəmbər sallallahu əleyhi və səlləm Əbu Bakır radiyallahu anhüya belə dedi. Canım əlində olan Allaha and olsun ki, şirk qarışqanın ayaq səsindən daha gizlindir. Əbu Bakır radiyallahu anhüya təəccüblə soruşdu, ya Rasulullah, şirk elə gördüyümüz şirklər deyilmi? Allahdan qeyrisindən istəmək, Allahdan qeyrisinə qurban kəsmək, Allahdan qeyrisinə adı ilə nəzir demək və s. Rasulullah sallallahu aleyhi ve sellem bir daha təkrar elədi. Şirk qarışqanın ayaq səsindən daha gizlindir. Sonra Əbu Bakır radiyallahu anhüya nəsiyyət edir. Deyir ki, sənə elə bir şey öyrədimmi ki, onu dediyin zaman şirkin azı da, çoxu da səndən uzaq olsun. Yəni, həm böyük şirkdən, həm kiçik şirkdən, həm də riyadan Allah səni qorusun. Sonra davam edib deyir, de, Allahümme inni əudu bikə ən uşrikə bikə və ənə ələm və əstəğfirukə limə lə ələm. Allahım, bilərəkdən sənə şərik qoşmaqdan sənə sığınıram və bilməyib etdiyim şirkə görə səndən bağışlanma diləyirəm. Burada bilərəkdən deyildikdə aşkarda edilən şirk, istər böyük olsun, istər kiçik, bilməyib etdiyim deyildikdə isə gizli şirk, yəni riya nəzərdə tutulur. Adamın hər hansı bir ibadəti özünü insanlara göstərmək, yaxud bunu onlara eşitdirmək, yaxud bunun sayəsində şan şöhrət qazanmaq, yaxud da bunun müqabilində dünya malı əldə etmək məqsədi ilə yerinə yetirməsi gizli şirk sayılır. İkinci dua insanlardan olan şeytandan qorunmağa aiddir. Nə çox hiləgər insanlar var ki, digərlərinə zərər yetirmək üçün hilə qururlar. Onların malını mənimsəyirlər və s. yaramaz işlər görürlər. Bu hilələrdən qorunmaq üçün Allaha sığınmaq gərəkdir. Bunun üçün Peyğəmbərimiz sallallahu aleyhi ve sellem bizə möhtəşəm bir dua öyrətmişdir. Bu dua 22 istəyi özündə cəmidir. Rabbi a'inni və la tu'in aleyyə. Vansurni və la tənsur aleyyə. Vamkur li və la təmkur aleyyə. Vahdini və yəsiril hüdə iləyyə. Vansurni alə mən bəğə aleyyə. Rabbi cəalni ləkə şəkkərə, ləkə zəkkərə, ləkə rəhəbə, ləkə mitvəə, iləykə muhbitən, əvvəhən hünibə. Rabbi təqəbbəl təvbəti, və əqsil həvbəti, və əcib dəvəti, və səbbit hüccəti, və əhdi qalbi, və səddid lisəni, və əslü səximətə qalbi. Ey Rabbim, mənə kömək et. Əleyhimə olan işlərdə heç kəsə kömək etmə. Mənə qələbə bəxş et. Heç kəsə mənim üzərimdə qələbə qazandırma. Mənə düşmənlərimə qarşı hilə qurmağa kömək ol. Başqasının mənə hilə qurmasına yol vermə. Mənə hidayət ver və mənim üçün doğru yolla yönəlməyi asanlaşdır. Mənə təcavüz edənə qalib gəlməyimə yardım et. Ey Rəbbim, məni yalnız sənə şükr edən, yalnız səni zikr edən,
yalnız səndən qorxan, yalnız sənə itaat edən, yalnız sənə boyun əyən, yalnız sənə yalvaran və yalnız sənə üst tutan bəndə et. Ey Rəbbim, mənim tövbəmi qəbul et, günahlarımı yu, duamı qəbul et, dəlilimi möhkəmləndir, qəlbimi haqqa yönəl, dilimi doğruluğa öyrət və qəlbimin qara ləkəsini yox et. Bu möhtəşəm dua yeganə duadır ki, burada Allahdan düşmənə qarşı hilə qurmağı diləyirsən. İbn Teymiyyə rahimahullahın tələbələri rəvayət edirlər ki, Şeyxülislam hər səhər bu duanı edərmiş. Əlbəttə ki, gün ərzində insanlardan olan şeytanlardan qorunmaq üçün bu duanı etmək məsləhətdir. Allahdan istəyimiz budur ki, cinlərdən və insanlardan olan şeytanlardan bizi qorusun. Subhanək Allahümmə və bihəmdik. Əşhədu əllə iləhə illə ənd, əstəğfiruka və ətubu iləyik.